günbəgün dirilən, durulan vətən. Gör necə ayıqsan, sayıqsan indi. Yalan təriflərdən yorulan vətən. Doğrudan tərifə layıqsan indi. Daha dərdin, qəmin axırına çıx. Hər günün toy bayram içində olsun. Bir əlin həmişə hamıya açıq. Bir əlin yumruq tək cibində olsun. Çoxdur sənə tərs-tərs baxanlar hələ. Adın çox gözlərə batır tikan tək. Səni sevməyənlər vətən var hələ. Səni Allah sevsin, səni biz sevək. Bülbül cəh-cəh vursun hər gül kolunda. Daha qan sızmasın yaralarından. Ölüm uzaq dursun sənin yolunda. Qurban gedənlərin balalarından. Daha dağlarından, dərələrindən tütək səsi gəlsin tüfəng yerinə. Daha bayraqlara şəhidlər yox, küçək körpələri mələk yerinə. Mən tərif yazmadım heç zaman sənə, amma qınamadın vətən sən məni. Birinci tərifdir yazıram sənə, bilirəm peşman etməzsən mən. Bugün iftixar və qürur hissini sənə borcluyuq. Azərbaycan igidi.